Oktyabrın 22-sində Azərbaycan Dövlət Pedagoji Universitetində Kür Xəzər Xeyriyyə İctimai Birliyinin təşkilatçılığı ilə Azərbaycanın milli qəhrəmanı Samit İmanov haqqında hazırlanan Yüksəlişin Sirri sənədli filmi nümayiş etdirilib. Filmin nümayişindən əvvəl Azərbaycan Dövlət Pedagoji Universitetinin prorektoru Profesor Fikrət Rızayev aprel döyüşlərindən bəhs edib. Bildirib ki, bu film Samit İmanovun qəhrəmanlığının gənclər arasında təbliği baxımından mühüm əhəmiyyət kəsb edir. Tədbirdə Dünya Azərbaycanları Konqresi sədrinin müavini Xəzər Emin və digər çıxış edənlər Samit İmanovun vətənpərvərliyindən qəhrəmanlığından danışıblar. Qeyd edək ki, filmin ssenari müəllifi tanınmış jurnalist, Qarabağ müharibəsi veteranı İlham Tumas, rejissoru Anar Şuşalı, redaktoru tanınmış jurnalist, Qarabağ müharibəsi veteranı Rey Kərimoğlu və məsləhətçisi, hərbi vətənpərvərlik mahnılarının ifaçısı Şəmistan Əlizamanlıdır. Şalə Bayramlı, İnam Hacıyev, Cəlil Rəcəbli, Səs TV.